25 sot torpaq sahəsi, yerləşmə yeri harada? Bildək qəsəbəsində. Dəyərli izləyicilər, bu gün sizlərə belə bir 25 sot torpaq sahəsi təqdim edirəm. Belə bir kvadrat hasar divarının içində olan həyətdir. Növ belə meyvə ağacları da var burada. Həyət bu dəqiqə prosta baxımsızdır, belə deyək. Baxımsız həyətdir, yəni otu falan vurulsa səliqəyə salına bilər və həyətin bu hissəsində də bir otaqdan ibarət belə bir evi də mövcuddur. O hissəsi tövlədir başdan başa belə deyək və rahatlıqla 150 iri buynuzlu heyvan da saxlamaq mümkündür. Yəni şəraiti var. İşıqlı sayğacına qədər mövcuddur. Dediyim kimi 25 sotdur. Belə bir həyətdir. Keçib indi tövlə olan hissəni də sizə təqdim eləyim. Bu hissədə tövlə olan hissədir. Yəni üstü falan hamısı bağlıdır. Yəni rahatlıqla heyvan saxlamaq mümkündür. Keçəm içərisi təqdim edeyim sizə. Gördüyünüz kimi belə bir vəziyyətdədir. Bu hissədə də davam edir tövləsi. Belə bir hissəsi var və arxasında da yeri mövcuddur. Belə bir təqdim edeyim sizə. Geniş tövlədir, dəyərli izləyicilərim. Və onu deyim ki, gördüyünüz bu torpaq sahəsinin sənədi köhnə bələdiyyə sərəncamıdır. Köhnədir, təzə deyil. Və qiymətdə deyilir 130 min manat. 130 min manat deyilir start olaraq. Əlaqə nömrəmiz səhifəmizdə mövcuddur. Bu və bunun kimi digər torpaq sahələri tanış olmaq istəsəniz səhifəmizə daxil olub baxa bilərsiniz. Bizi deməyi unutmayın. Sağ olun.